vaxtınız xeyirli olsun bizim dəyərli tamaşaçılarımız. Yenə də gözəl sən efirdədir. 2 saat ərzində düşündük ki, bir maraqlı mövzunu sizinlə yenə də müzakirə edək. Mövzumuz danışıq mədəniyyəti, nitq mədəniyyətidir. Və ona görə də dəyərli qonaqlarımızı studiyaya dəvət etdik. Onlarla sizi tanış etmək istəyirəm, təqdim etmək istəyirəm onları. Qonaqlarımız Nalə xanım Babayeva, Azərbaycan televiziyasının əməkdaşı aparıcı. Xoş gəlmisiniz. Günür İbrahim, Etik Akademiyasının direktoru. Xoş gəlmisiniz. Xoş gördük. Azərbaycan Respublikasının əməkdar artisti Elzə xanım Seyidcihan. Siz də xoş gəlmisiniz. Çox sağ olun. Hər birinizi xoş gördük və sizin icazənizlə mən mətbəxə keçmək istəyirəm. Çünki mətbəximizdə bizi aşpaz gözləyir. Xoş gəlmisiniz. Özünüzü təqdim edin, zəhmət olmasa. Mən Aslan Candəpəvər, Dəfnə restorantının aşpazıyam. Sizin üçün bugün qonaq oldum. Sizə çox gözəl çiğ köftə yapacağım, türk üsülü. Nə gözəl. Evet. Bütün ərzaqlar buradadır. Hepsi buradadır. Və sonra nəzik... zaman içində mən sizə yaxınlaşaram, sizə ərzaqları sadalayarsınız. Yaxşı. Oldu. Təşəkkür edirəm sizə. Nitq mədəniyyətindən bugün danışırıq. Deyirlər ki, bir alimdən soruşurlar ki, az danışan insan necə insandır? Deyir ki, ağıllı insandır. Deyir, bəs heç danışmayan, deyir, elə bir insan yoxdur. Əgər insan danışırsa, təbii ki, düşünərək danışmalıdır və qarşı tərəfin kim olduğunu anlayaraq danışmalıdır. Söz xətrinə danışmaq düzgün deyil. Gəlin, ümumiyyətlə danışıq mədəniyyətindən danışaq. Buyurun. Buyurun, Nalə xanım. Təşəkkür edirik. Əgər ilk söz mənə verildisə, əslində mən bir qədər danışıq mədəniyyətinə, nitq mədəniyyətinə bir peşə kimi münasibət bəsləmək istəyirəm. Çünki əgər gözəl danışmağı bacarırsa insan, gözəl təqdimat edə bilirsə və uğurlarının hətta təməlində gözəl danışıq durursa, bu demək ki, onun sənətidir, peşəsidir. Çünki gəlin razılaşaq ki, hər insan gözəl danışa bilmir və biz onu qınamamalıyıq, çünki bu təbiidir. Məsələn, müəllimdir, mütləq gözəl danışmalıdır. Aparıcıdır, gözəl danışmalıdır. Hətta hər hansı bir PR menedjer, deyək ki, hər hansı bir təqdimatla məşğul olan, işlərin reklamı ilə məşğul olan insan mütləq danışmağı bacarmalıdır. Yəni, bu artıq onun həyatının rutinidir. Bu, o işin içindədir, deyə mütləq gözəl danışmağı bacarmalıdır. Amma gözəl danışıq, mən belə düşünürəm ki, indi bilmirəm, bizim xanımlarımız mənlə razılaşar yoxsa yox, həm də təcrübədir. Biz illərlə gözəl danışmağa başlayırıq. Yəni, həmən əgər, məsələn, elə bizim özümüzdə də Azərbaycan televiziyasının əməkdaşları, bura daxil olan yeni işçilərimiz təcrübə toplayaraq, ilbə il danışaraq, vərdişlər əldə edərək gözəl danışmağa başlayırlar. Və düşünürəm ki, gözəl danışmaq əslində çox gözəldir. Çünki bu bir növ insanın... Sənətdir, haradasın. Hə, həm də fişkasıdır. Harasa getmək, kiminləsə yeni tanışlıqlar, özünü təqdim etmək, yeni bir iş ortamda iş başlamaq. Səni bəlkə də ola bilər zahirən gözəl olduğuna görə, səliqəli olduğuna görə qarşılayacaqlar. Çünki ilk görünüşə görə qəbul edirlər. Amma sən danışandan sonra tamamən fikirlər dəyişə bilər. Ona görə düşünürəm ki, danışmaq vacibdir, gözəl danışmaq vacibdir. Doğru. Razısız bütün bu fikirlərlə təbii ki. Əlbəttə, Nalə xanımdan razı olmamaq mümkün deyil. Təcrübə danışır, bizdə deyirlər. Etik Akademiyası olaraq artıq biz 10 ildən çoxdur bu işlə məşğuluq. Bilirsiniz, Avroviziya, Avropa oyunlarının rəsmi təlimçiləri, Dövlət Sərxət Xidmətinə təlimlər veririk, Dövlət Polis Akademiyasına təlimlər veririk və nitq mədəniyyətini ayırmağı öyrənmişik. Biri var natiqlik, gözəl danışma sənəti. Hissəsinin bir hissəsidir. Bir də var, sadəcə gözəl danışıq. Bu, əxlaqla bağlı, təfəkkür əxlaqı ilə bağlı bir nitqdir. Bir çox zəkalı mən insanlar tanıdım, çox dərindilər. Amma gözəl danışa bilmirlər, yəni natiq deyirlər. Efirə çıxış eləyəndə, deyir Günəl xanım, elə bir ki, mənim fikirlərində nəsə bağlandı. Məsuliyyət hissi o qədər aşır-daşır ki, insan nə qədər dərin oxsa da, onu ifadə edə bilmir. İfadə edə bilmədiyi bacarıq natiqlikdir. Bunu öyrənmək mümkündür. Bir də var, gözəl danışma sənətinin özü, özəyi. Bu, fikrivi ifadə eləyərkən, qarşı tərəfi tənqid belə edərkən, təhqir etmədən, İki mənalı danışmadan fikrini izah etmək qabiliyyətidir. Ola bilər, mən natiq deyiləm. Cəmi üç cümlə ilə fikrimi bitirəcəm. Amma o üç fikrimdə heç kəsə, bəşəriyyətə, milli, dini, əxlaqi
təhqir etmədən fikrimi izah etmək qabiliyyətidir. Düşünürəm ki, bizim cəmiyyətin daha çox bugün fokuslanmaq gərəkli olan məsələsi əxlaqi təfəkkürlə danışmaqdır. Ola bilər 3 saat danışasız, susmayasız, amma insanlar oradan biraz da alçalıb gedər. Belə bir elm var, intellektualizm. İnsan çox ağıllı olduğunu düşünür, intellekti ilə qarşı tərəfi basmağa çalışır. İntellektual çox oxumuş olsa da, amma təfəkkürü ilə qarşındakı insanı əzmək istəyir biliyi ilə. Burada etik ola bilməz. Ağıllı canavardırlar, mən belə adlandırıram. Elə insanlar var ki, iki söz kəlmə deyəcək. Müdrik nənəmiz olub evdə, ağıllı kəlam deyəcək, amma onu elə deyəcək ki, evdəki dildən dilə, nəsildən nəslə ötürüləcək. Bu, gözəl danışma sənətidir. Ümumiyyətlə, gözəl danışmaq mütaliə ilə deyirlər ki, onu istiqamətləndirmək olar, düzəlişlər etmək olar. Sadəcə olaraq qarşı tərəfi dinləmə mədəniyyəti deyilən bir anlayış var, məfhum var. Qarşı tərəfi dinləmək, hətta o səni tənqid etsə belə, aranızda mübahisə olsa belə, sən onu sona kimi dinləməlisən, sonra da fikirlərini çatdırmalısın. Və Elzə xanım, bugünkü mövzumuz danışıq mədəniyyəti mədəniyyətidir. Ümumiyyətlə, danışıq mədəniyyəti deyən zaman insan ağla gələn ilk fikir hər düşündüyünü söyləmə. Hər düşünülən dilə gətirilməməlidir. Bu fikirlə razısınız? Əlbəttə ki, bugünkü mövzumuz çox gözəl bir mövzudur. Təşəkkür edirəm buna görə sizə. Mən ümumiyyətlə, tək insan sözlə danışmır, insan gözlərlə də danışa bilir, insan musiqi ilə də danışa bilir. Yəni, musiqinin də dili var. Yəni, biz bəstəkar olaraq kiçik bir preludiyanı bəstələyənə qədər biz o mövzuları kafetraya, müəllimimizə gətirib təqdim edəndə o dəfələrlə olurdu ki, bizə deyirdi ki, yox, düzgün gətirməmsən, bu o deyil, cümlən o deyil, cümlən o deyil. Yəni, mənə elə gəlirdi ki, mən böyük bir dahiyana bir əsərin cümləsini başlamışam. Amma gəlirdim, Arif müəllim, Allah ona ruhunu şad eləsin, deyirdi, yox, o cümlə deyil. Belə də hərdən olurdu ki, həvəsdən də düşürdüm, deyirdim, yəqin daha mən bu qədər cümlə gətirmişəm, qəbul eləməyib, yəqin ki, mən tapa bilməyəcəm. Amma elə olurdu ki, mənim fikirləşmədiyim, o deyirdi, bu cümlə budur. O, ona deyirdi, bu cümlə, indi bunun üzərində sən başla işləməyə. Ona görə demək istəyirəm ki, bir məsələ var, deyir, danış səni tanıyım. Bugünkü gündə biz bu danışmaq intellektinlə danışırıq. Amma mən bugünkü gündə insanlara deyirəm ki, necə onları tanıyıram? Deyirəm, hansı musiqini dinləyirsən? O mənə dinlədiyi musiqini deyəndə artıq mən onu tanıyıram. Kimliyini bəlli olur mənim üçün. Çünki bizim musiqilərimizin içində həm danışmaq var, həm orada tənqid var, həm təbliğ var, həm savaş var, qalibiyyət var. Bəs elə deyil ki, böyük bir döyüşlərdə həmişə birinci sırada qopuzlarla, dədə qurğudlar qopuzla ifa ediblər, döyüşçülər cəsarətlə döyüşə atılıblar, qalib də gəliblər. Və yaxud da ki, Nəsimi filmində ki, o şahla, o Nəsiminin diyaloğu deyir ki, o danışığı ilə şahları, Vaqifin şah qacar şairlərimiz, Molla Pənah Vaqif, onlar şahların qarşısında öz danışıqları ilə böyük bir müharibələrin qarşısını alırlar. Hətta o Nəsimi filmində Şah Nəsimiyə deyir ki, belə istəyirsən ki, mən onda Allaham, deyir ki, ədalətli şah iki qat Allahdır. Ədalətli şah iki qat Allahdır. Yəni ki, belə sözlər biz filmlərimizə baxanda, baxırıq da oradan da sözün, danışıqmağın böyük bir gücü, qüvvəti var. Mən də şükürlər olsun ki, doğrudan da uşaqlıqdan birinci insanın danışması üçün onun birinci ailədə, nəsiyyət nənədən, atadan ona gələn bir tərbiyədir, tərbiyədir və müəllimlərindən ona kitablardır. Və sonradakı özün ağıllı olmalısan, ancaq ağıllı müdrik sözlərə onun acısı, acı olmalısan. Və hətta İmam Həzrət Əlinin kəlamlarından da mən oxuyanda orada var ki, mənə bir hərif öyrədəni mən qulu olaram. Yəni, həmişə yaxşı sözlərin ümumiyyətlə insan uğrusu olmalıdır. Çox dəyərli fikirlərə görə təşəkkürümü bildirirəm və Günel xanım, bayaq bir şey qeyd etdiniz ki, mütaliə. Əgər insan mütaliə edən zaman yenə də nitqində dəyişiklik olmursa, yəni heç bir fərq etsə, fikirlərini ifadə edə bilmirsə, ona necə yardım etmək olar? Bayaq vurguladığım kimi, bir çox zəkalı və çox oxumuş insanların gözəl nitqi professorlar, akademikləri dinləyin. Düşünmürəm ki, siz onlara natiq deyəcəksiniz. Ağıllı akademik fikir danışır, amma
natiqliyi sual altında ola bilər. Bu deməkdir ki, o insan çox oxuyub və sürətli oxumaqdan ötürü şifahi oxumayıb. Mütaliyənin çox gizli və böyük bir sirri var. Onu şifahi səsli oxuyacaqsınız. Evet, bu, biraz sizin oxuma və asan öyrənmə qabiliyyətinizi yavaşlayır deyə biz çalışırıq səssiz oxuyaq kitabı. Ona görə dərk edirik, amma onu ifadə edə bilmirik. Sözlərin tələffüzü, ağız boşluğunun çox tonusda olması səslərdə, sözlərin ifadəsində çox önəmli xarakter daşıyır. Və ona görə də indiki ailələr baxırsa bizə, çox tövsiyə edərəm. Övladlarınız hər hansı bir məlumatı oxuyursa, hətta internet arxasında bir məqalə oxuyursa da, onu pıçıltı ilə də olsa səslə oxusun. Çıxış edilmiş kimi oxusun. Və yaxud da biz də əvvəllər ailələrdə oxuduğumuz və yaxud da biz bazar axşamları bir səhnə teatr quruduq. Nahar yeməyindən sonra valideynlərimiz otururdu. Biz hər hansı bir əsərin kiçik tamaşasını qoyurduq. Bu da bizim auditoriyayla işləmək, oxuduğumuz məsələyə öz niyyətimizi qoymaq. Hətta anam deyirdi ki, siz bu nağılı dəyişdirsəydiniz, sonluğu necə qoyardınız? Elə dəyişdirin. Çalışırdıq ki, nağılların sonluğunu dəyişdirək, qorxduğumuz anları müsbət tərəfə dəyişirdik. Bu da çıxış etməyə bizdə ədəbiyyat dərslərində, Azərbaycan dili dərslərində amma özümüzü rahat hiss edirdik. Günət xanım, gəlin razılaşaq ki, həm də gözəl danışmaq biraz vergidir. Çünki illərlə, məsələn, biz şahid olmuşuq ki, insanlar var, həm savadlıdır, həm söz bazası kifayət qədər dolğundur, amma yenə də gözəl danışa bilmir. Bilmirəm, bu nədən irəli gələ bilir? Burada bir neçə komponent var. Deyək ki, qüsursuz nitq, gözəl səs və bir qədər də artistizm. Çünki gözəl danışmaq üçün biz təkcə dillə danışmırıq, bizim bədənimizlə danışırıq. Jestlərlə. Jestlərlə danışırıq. Yəni, bütün bu komponentlər vəhdət şəklində olanda insana deyirlər ki, gözəl danışır. Bəzən insanlar danışıqlarıyla qarşısındakıları aldada da bilirlər. Olur. Seyirdir. Bəli. Bizsiz danışan insanlar var ki, bu dəqiqə son devirlərdə insanların başına gələn bir çox faciələr danışıqları aldanmasındandır. Yəni, öz üstə hər deyilən sözlərə inanmaq olmaz. Hər deyilən sözlə deyil. Və bir də ünsiyyət uşaqlar üçün daha çox, xanım, çox gözəl, hər birimiz gözəl, necə deyərlə, məntiqli sözlər, açıqlamalar veririk. Uşaqlar evdə, valideynlər var ki, indiki gündə çox böyük faciədir. Bu yaxında bizim çox hürmətli millət vəkilimiz Sabir Rüstəm xanının çox çıxışını mən oxudum və çox da bəyəndim. Mənim də fikrimdə elə onu deyirdim və sonra düşündüm ki, mən demək səhv deməmişəm. Dedi ki, məsələn, uşaqlar indi bu ülkədə dünyaya gəlirlər, ana südü vermir, layla çalmır ona və dayəyə verir və üzrsən bir də keysəriyə ilə doğulurlar. Yəni, əlbəttə, mövzumuz bu deyil. Ən birinci odur ki, ana uşaqla danışmır. Mənim ana fəhlə işləyirdi, üç sümen çalışırdı da. O işdən gələndə, biz hamımız yoğun məktəbdən gələndə, mənim anam tez bizim yeməyimizi hazırladı, qabları yürüdü, bizə süfrə hazırlayırdı. Mən gələn kimi, hamımız dördümüz də gələn kimi çantamızı qoyurdu, gəlirdi anamıza məlumatları verdim. Amma mən belə danışdım, belə oldu, belə oldu və piyanina ifa edirdim. Anam bəlkə də başqa qayğıları var idi, amma anam deyirdi, bəh-bəh-bəh-bəh, mama qurban, nə yaxşı. Dəstəkləyirdi. Bəlkə də mənim anam, bizi o sözdə bəlkə mənim anamın beyninə getmirdi. Bir də mənim onda anamın çox qayğıları var idi. Amma anam bizə deyirdi, mama qurban, hə, görürsən, sən mənə fikir verməyə, bax, mən sənə qulaq asıram, piyaninanı nə gözəl ifa edirsən. Sonra bizim bir də bir qız var idi, onlar bizdən daha çox imkanlıydılar. Dedi ki, anama, siz nə yaxşı uşaqlarınıza qulaq asırsınız. Biz anama gəlib söz deyəndə, anam bizə qulaq asmır. Dedir ki, keçin, gedin burdan, başım ağrır, işim var. Var, elə ailələr əslindən çoxdur və Nailə xanım, siz aparıcısınız, illərin təcrübəli aparıcısı, gözəl xanım və bunun nə dərəcədə məsuliyyətli olduğunu siz çox gözəl anlayırsınız. İnsan yazan zaman səhv yazsa, onu yenidən yaza bilər. Fikirlər çatdırma, canlı efirdə xüsusilə, və yaxud da insanlarla ünsiyyətə girən zaman qəlb qırmaq məsələsi və yaxud efir vasitəsilə yanlış bir söz, yanlış bir hərəkət, yanlış bir mimika qarşı tərəfdə yanlış anlaşıla bilər və qəlb qıra bilər və onun peşəkarlığına xələl gətirə bilər. Bunları aradan qaldırmaq üçün yəqin həm mütəxəssisə müraciət etmək lazımdır haradasa, həm də təhsil önəmlidir, eləcə də mütaliyə. Yəni, bu yerə gəlmək üçün keçdiyiniz yoldan danışın. Əslində, bayaq da qeyd elədiyim kimi təcrübə illərlə qazanılır. Çünki bir veriliş, iki veriliş bu alınası bir məsələ deyil, bu illərlə işləyəsən gərək. Bir də mən xüsusi İlahi xanım bir məsələni qeyd eləmək istəyirəm. Bu, indi bizdə aparıcılarda biraz problemlər çevrilib. Aparıcılar sadəcə özündən sonra ancaq özünə baxır. Yəni, mən necə göründüm, mən necə danışdım,
özünü bəyənməyə çalışır. Amma biz telekanallar çoxdur. İstər efir məkanı olsun, istər internet kanallarımız olsun, xarici ölkə telekanalları olsun. Biz heç kimə baxmırıq. Bizə maraqlı gəlmir kim necə danışır, kim necə təqdimat edir. Amma əslində bu vacibdir. Hətta xarici dillərdə belə telekanallar izlənilməlidir. Bu, özü də böyük bir təcrübədir. Həm təcrübə dünyaya baxışında sənin formalaşır, dünyaya yanaşmanda sənin formalaşır, həm də ünsiyyət qurmağında. Məsələn, illərlə, mən indi burada adlarını sadalasam, bir qədər vaxt apara bilər, tanımış teleaparıcılar var, dünyaca məşhur teleaparıcılar var. İstər Türkiyə telekanalları olsun, Rusiya, CNN, BBC, onların təqdimatında biz nə qədər hətta sərt danışan məşhur aparıcılar tanıyırıq ki, o bayaq İlahi xanımın dediyi qəlb qırada bilir, bəli. Sonra yenidən o qəlbi toplamağa çalışır. Amma nə qədər o insanları sevirlər? Baxmayaraq ki, onlar efirdə kəskin danışır və kəskin çıxışlar edirlər. Hətta bir qədər, bilmirəm, o efirin reytinginə görə işlənən məsələlər də ola bilər. Amma yenə də bu artıq onların formalaşdırır, onlara bir sadəcə imic qazandırır. Yenə də mən düşünürəm ki, təcrübə qazanmaq üçün daimi işləmək vacibdir. Öz insan üzərində işləməlidir. Mütləq, mütləq. Yalnız uğurun açarı öz üzərində işləmək, zaman, mütaliyə. Mütləq, vacibdir. Və tənqidi qəbul etmək. O da çox önəmli amillərdən biridir. Bayaq gözəl vurguladınız. Vurguladınız ki, bəzən olur ki, bu reallıqdır, danılmaz faktdır. Qonşu kanallarda görürük sosial verilişlər, bu verilişdə baş verənlər, İstəyir qonaq qismində gələnlər, ekspert şəklində gələnlər və aparıcılar, əfslar olsun ki, xoşa gəlməz hadisələr baş verir, danışıq qabiliyyəti ilə bağlı və s. kimi nüanslar olur. Bu, həmin ekspertləri bir neçə gündən sonra sosial şəbəkədə etdikləri, danışdıqları tam əks bir insan kimi görürük. Ekspert qismində çıxış eləyən insanları. Buna da əlbəttə çox önəm vermək lazımdır. Danışıq mədəniyyətinə gələndə isə siz gözəl vurguladınız ki, bu bir bəlkə də vergidir. Çox sabahlı insan olmaq olar, yalnız fikirlərini düzgün ifadə etməyə bilərsən. Dinləmək mədəniyyəti. Sona kimi elə insan var ki, çox gözəl danışıq qabiliyyəti var. Əfslər olsun ki, dinləmə mədəniyyəti yoxdur. Bacarmış. Bəs dinləmə mədəniyyətini zamanla insanda yaratmaq olar? Günün xabdicə düşünürsünüz. Dinləmək mədəniyyətini əlbəttə ki, yaratmaq olar. Bu, düşünürəm, birbaşa həm xasiyyətlə bağlıdır. Xasiyyətimizdə səbir yoxdursa, bunu tərbiyə etmək olar. Başqasına hörmət etməyən şəxs onun fikrini axıra kimi dinləmək istəmir. Və hörmətlə yanaşmır. Çünki əvvəl axır cavabı hazırdır. İnsan fikrini bitirməyib, amma mənim ona pay verməyim dırnaq içində, beynimdə hazır olduğuna görə, öndən yarğılandırırıq o fikri və başlayırıq öz fikrimizi demək. Həmin məsələyə gəlir ki, bu sayğı, qarşılıqlı hörmət məsələsinin tərbiyənin, etikanın aydınlıdır. Bilirsiniz, burada biz etika mədəniyyətindən danışıq, mədəniyyətindən danışıq. Əlbəttə ki, insanların sözünü kəsmək də bu etik deyil. Yalnız efirin öz qanunları var. İndi də hal-hazırda növbə Elzə xanımın ifasında gözəl mahnı var. Əlbəttə, mən də istəyirəm ki, bu sonuncu yeni mahnılarından birini ifa edeyim. Süleyman Səncərin sözlərini Laçınımın dağlarında, elə yeni Laçından gəlmişəm, buradan bütün Laçınları bağırma basıram. Azərbaycanımız var olsun hər zaman. Buyurun. Kaş olaydım.
canla çın qara göldə yer seçəydin. Laçını, laçını, laçını zirvəsində daş olaydı. Ay laçın, can laçın səmasında quş olaydı. Ay laçın, can laçın yaylasında kaş olaydı. Çəkəydim, zəmilərə çiləyəydim, qırk bulaqda dincələydim laçınımın dağlarında. Qala enib qoz çırpaydım, qala çıxa sıçrayaydım, əriməzə yol açaydım laçınımın dağlarında. Ay laçın, can laçın zirvəsində daş olaydım. Laçın, can laçın, səmasında quş olaydı. Ay laçın, can laçın, yaylasında kaş olaydı. Ay laçın, can laçın, laçınımın dağlarında. Laçınım, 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 zirvəsində daş olaydı. Sultan Səncər mərd olacaq, düşmənlərə od qoyacaq, yəhərləyib at çapacaq laçınımın dağlarında, laçınımın dağlarında. Laçınım, laçınım, zirvəsində daş olaydım. Ay laçın, can laçın, yaylasında kaş olaydım. Ay laçın, can laçın, yaylasında kaş olaydım. Ay laçın, can laçın, qırk bulaqda dincələydim. Gözəl, sən yenə də efirdədir. Qısa fasilədən sonra bərabərliyimiz davam edir. Və burada mətbəxtdən gözəl qoxular gəlir. Ustamız artıq demək olar ki, işin yarısını görüb. Bunun tərkib hissələrini deyə bilərsiniz bizə? Bunun tərkibi nəzih bulqur var. Pomador kiçik salçası var. Bəli. Pomador salçası var. Paprika salçası var. Əvdiyyatlar var. İsyot var, duz var, oregano var, kekik deyirik biz. Ondan sonra quru nana var, biraz da kimyon var. Kimyon var. Limonu var, soğanı var, sarımsağı var. Sarımsağı az koymuşam, burada efir gedir diye çok sarımsak koymamışam. Şimdi yavaş yavaş bunu elle yoğuracağım. Yaklaşık bir 25-30 dakika yoğuracağım. Siz burada tanışanlar, ben de bunu yoğuracağım. Ne güzel. Evveler bilirim ki etten hazırlayırlar çiğ köftelerini, sonra qadağa qoyuldu. Qadağa qoymayıb, yenə ətdən yapırlar. Amma ətdən yaptığın zaman səni onun həmən bir 15-20 dəqiqədə yemən lazımdır. Sən onu qutarmayasan, ondan sonra şey bağırır da, olmur. Yəni, ət çabuk xarab eləyər, insanı bozar. Ona görə də ətsiz artıq qarar qıldılar. Hər kəs ətsiz yazdı. Biz də bugün ətsiz yapacaq işimiz. Amma biz orada soğan sonra əlavə edəcəksiniz? Yox, soğan deyil, o kartoşkadır. Aydındır. Özünüz haqda məlumat verin tamaşaçıları, bir daha iş yerinizi deyin. Mən özüm Arslan Cantəpə, yaklaşık 8 aydır Bakü'dəyəm. Bakü'də çox güzəl, büyük bir restorant var, Dəfnə restorant. Oranın aşbazıyam. Özüm də Dəfnə restorantın şəfləri ilə yaklaşık 3-4 ildir tanış olmuşam. Ukraynada da var onların abidləri, orada da işləmişəm.
Ona görə də dəfnə restoranda gəlməyənlər varsa, gəlib görməlidir. Bizim orada nələr yaptığımızdır. Bizdə Türk mutfağı var, İtalyan mutfağı var, Azərbaycan milli mutfağı var, çox gözəl Azərbaycan aşbazlarımız var. Mənlə bərabər orada işləyirik. Çiğ köftənin yanında adətən bir sos kimi nəsə o təqdim edirlər, acılı. Bəli. Onun tərkibi nə olur? Çox maraqlıdır. Mən bir sevdiyimdir. Onun bir qədər də şirin olur sosu. Onun tərkibi bu konuşun şey deyirik da, biber deyirik ufak onlardan. Aha. Bunun tomatın salçası var, acı biber var. Onun tərkibi ondan gelir. Amma onu burada yiyəcək mən kimsə görmədim də. Dostu da hazırlamadım, amma yenə acı koymuşam. Adətən o təqdim edirlər o cür. Yəni, bəli, Türkiyədə orada təqdim edirlər. Təqdimatda görmüş. Və qəhvəyi rəngdə bir sos olur. Onun adını da unutdum. Nar şarabı oxşuyur. Nar şarabı. Nar şarabı bəzər edirlər. Bəli, nar şarabla bəzər edirlər. Sizdə olmayacaq nar şarabda. Var, var. Nar şarabımız var. Olacaq. Olacaq. Mən yaptığım zaman sizə sürməyəcəm, təqdim edəcəm. O zaman gözləyirik. O da limon sosudur, hə? O zeytinyağı. Zeytinyağı. Dəfnə restoranı zeytinyağını da Türkiyədən gətirir, yəni oradan gəlib ona görə. Çox sağ olun usta, yorulmayasınız. Gəl indi yenə danışıq mədəniyyətindən danışıq. Sətinizdə də bizdik, iki köftədən də dadaq. Çox sevirəm. Hazırlayacaq, narahat olmayın. Söhbətimizin dudu biberi olsun. Hə? Hələ ki, vaxtımız çox gözəl mövzudur. Hətta deyirlər, misal üçün, Musa Peyğəmbər. O, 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 yəni ki, vergi verib, amma o danışa bilmirdi. Onu elə bir ki, faraonun yanına, Allahdan ona vəh gəldi ki, get faraona deyinən ki, o xalqı oradan icazə versin, çıxsın da mənim xalqımı. O da axı faraonun da Allahlıq keçmişdi onun könlündən artıq günahlar edirdi. Musa Peyğəmbər deyib ki, Allah mən axı, mənim dilim topuq vurur da, mən səlis danışmıram, mən ora getsəm, sözümü çatdırana qədər məni öldürərlər. Onun, yəni ki, orada cadılar, zatlar göstərirdilər, onun da gücü çomağında olub. Allahdan ona vəhk gəlir ki, mən sənə qardaşın Harunu verirəm, Harun sənin danışan dilin olacaq. Sənin gücün sehrin çomağındadır. Ona görə də hərdən görürsünüz ki, çox ağlı, bizim xanım dedi ki, yəni elə insanlar var ki, natiqdirlər, amma danışa bilmirlər. Onların hər bir zaman yanlarında onların danışmanları olur. Türklər buna danışman deyirlər. Yəni ki, onlar icraçıdırlar, məsələn, istedadlıdırlar. Nəyisə gətirirlər, bir ideya bilirlər, bir yenilik, misal üçün, təqdim edirlər. Amma onu onlar ixtiraçıdırlar da, yəni onu danışa bilmirlər. Amma onun yanında onun danışmanı elə danışır ki. Natiqlər olur onların yanında. Natiqləri olur da. Yanında, məsələn, şahların da devirdə. Məsələn, Teymurləngdə Nəsimi onunla necə danışır? Nəsimini öldürmür. Deyir, get, səni öldürməyəcəm. Nəvəm də Nəsimini oxuyur. Biz bir daha o qənaətə gəlirik ki, gözəl danışma hər bir zaman, hər bir yerdə çox önəmlidir. Bəzən olur ki, insanların arasında ara məsafəsi olur. Öz fikirlərini çatdıra bilmirlər və yüksək tonla danışırlar, qışqıraraq danışırlar. Halbuki onların danışıq insanın daxili aləmini bir özə verir. Hər yəni, insan da öz dilinin altında yatır. Gözəl dediniz onu. Bəs ara məsafəsi məsələsinə gəl diqqət yetirsək, insan danışarkən qarşı tərəfi yaxşı dinləmək və qarşı tərəfin qışqırmaması üçün, yüksək tonda danışmaması üçün bəzən fikirlərini ifadə etməyərək də insanlar səs tonlarını qaldıra bilirlər. Onları necə aradan qaldırsınlar? Bu qeyri-etik görünür təbii ki və kənardan bir mənalı qarşılanmır. Deyir, qəlblər kar olanda biz çalışırıq qəlbə çatdıraq sözümüzü, qışqırıqla sözümüzü çatdırmağa çalışır. Əgər qəlblər qulaqları açıqdırsa, insanlar sakit səslə də bir-birini eşidə bilirlərsə, yüksək tona ehtiyac olmur. Qəlblər küsəndə güc gəlir səsə, bir-birimizə çatmaq üçün. Əslində, qəlblərin uzaq məsafəsinin göstəricisidir. Bir mühitdə ki, qışqır-bağır çox olur, orada qəlblərin soyuqluğunun əlamətidir. Üslub deyilən anlayış var. Həqiqətən də bizim üslubumuz bizim kimliyimizi ortaya çıxardır. Və bu kimlik də formalaşmağa doğru getməlidir. Tamam, doğulmuşam gözəl bir nitqlə. Öyrənə də bilərəm. Natiqlik öyrənilən də bir məsələdir. Süni də olsa, amma müəyyən bir təcrübə qoşulandan sonra o əmələ gəlir. Belə bir təlimdə iştirak eləmişdim 2009-da, 2010-cu ildə Avstriyada, Qırmızı Xaçında. Bizə bir sual verdi, Alman təfəkkürlü xanımıydı təlimçimiz. Dedi, nə vacibdir, ya necə? Məsələn, o sualı mən anlamadım. Hər kəs bizdə cavab verdi, məndən başqa. Hər kəs orada cavab verdi ki, əslində məntiq var necə daha önəmlidir. Mən bir daha sualı təkrar elə, dedim eləsin. Gördü ki, anlamadım. Dedi ki, məsələn,
bu konfetin məsələn, bunun bu şəkərin üstü vacibdir, necə görsən deyə, ya bunun içindəki keyfiyyəti? Dedim, əlbəttə keyfiyyət önəmlidir. Mənə dedi ki, post-sovet ölkəsindən gəldisiniz. Təfəkkür, dedim, biraz da İnqilabi Ruha Malik xanımım, dedim, xeyr, biz belə müstəqil ölkəliyik, deyir, əvvəl olub sovet düşüncəsi ailə bizdən kimsə. Çox maraqlıdır, deyir, həyatımda üçüncü şəxsiz ki, keçmiş sovet birliklərindən gəlirlər və bu məsələni belə yanaşırlar ki, keyfiyyət önəmlidir. Bu fikir mənə çox qəribə gəldi. İnanırsınız, bütün mənimlə böyüyən, bütün mənə verilən tərbiyə, təlim, hər şeyi hal-hazırda kapitalizm sındırır və mən onun şahidi oluram. Dedim, necə yəni? Deyirsiniz, bu konfeti mağazadan alanda əvvəlcə onun yeyirsiniz, dadına baxırsınız. Bir 3 saat gözləyirsiniz ki, mədəvizlə bir şey baş vermir, sonra onun pulunu ödəyirsiniz. Əgər keyfiyyət önəmlidirsə, dedim, xeyr, biz ödəniş edirik, sonra evə apararıq. Dedi, görürsünüz, siz necə onun gözəlliyi, üstündəki markası, hekayəsi özünü satdı, siz artıq pulunuzu xərclədiniz. Tamam, bu yaxşı keyfiyyətli çıxmasa belə, siz bir daha bunu almayacaqsınız. 10 milyondan təxminən 4 milyonu bir dəfə səhv eləsə, o, bu şəkərin sahibi artıq milyonerdir. Sadəcə onun üçün uğur, hüzur deyil. O keyfiyyətsiz məhsul satsa belə, onun üçün uğur puldur, o pulunu qazandı. Uğurun üç adı var imiş, şöhrət, pul və hüzur. Niyə post-sovet məkanı ilə dedilər? Dedilər, bizə biraz kölə psixologiyası adı altında hüzuru satarlar köləyə. Məsələn, Afrikada almaz çıxardan bir şəxsə 5 euro verərlər. O uşaq oradan tapıb, üzümrü tapıb çıxardır, ona 10 euro verirlər. Amma o gəlir müəyyən bir brəndə, adlarını çəkməyim indi, 20 min euroya biz onu dükanda görürük. Yəni, bu keyfiyyətlə mən tanış olanda çox məsələlər aydın oldu ki, bir üç universitet oxumuş və düşünürəm ki, bir çox zaman daha səmərəli istifadə edə bilərdim. Bir çox ali, savadlı insanlar bizdə o uğuru, heç hüzuru da əldə edə bilmirlər bəzən. Və üslubla tanış oldum onlar. Bizim elmdə onun adı estetikadır. Necə? Xarici görünüş necə görsənəcək? Bizə bunu önəmsiz, bizə bunu çox da əsas mahiyyət olsun. Tamam, doğrudur. Amma o cəmi 10% uğuru təşkil edir. O da bizə hüzuru satır. Amma şöhrət, yaxşı yaşayışdan imtina etmiş oluruq. Üslub nədir? Məsələn, söz də elə 10% gücü sahib olur. Xoş gəlmişsiniz. Görün, necə gözəl sözdür. Sözün gücü 10% imiş. Amma xoş gəlmişsiniz. Necə körləyə bilərəm? Xoş gəlmişsiniz, keçin içəri. İçinasız, səsimin tonu getdi və baxışımda da laqiyyətlik var. O sözü öldürdüm mən. Onun gücü o qədərdir. Elə köbut sözü var. Bir də var, deyirəm ki, xoş gəlmişsiniz, buyurun içəri. Səsimin tonu və jestlərim o xoş gəlmişsiniz, dağım indirdi. Birincisi, sözün gücü onu deyən təfəkkürdədir. Hər bir məsələyə insan qüvvət verir. Onu pis edir, onu yaxşı edir, onu güclü edir, onu zəif edir. Bir dəfə, amma situasiyadan da asılıdır. Üslub hər zaman önəmlidir. Sizin bayaq misal gətirdiyiniz xoş gəlmişsiz. Yəni, onu sıradan belə səsləndirən adam demək deyil ki, o insan təfəkküründə, deyək ki, vənəliyyatında kasıbdır. Doğrudur. Sadəcə o situasiyaya görə davranmağa, o cür davranmağa məcburdur. Doğrudur. Biz insanlığı hal-hazırda sual altına qoymuruq. Hal-hazırda demək istədiyim məsələ üslub tərzin çox önəmli olduğudur. Məsələn, biz uşağa get yat deyə bilərik. Yıxın gəlib, get yat. Görün, nə bu idə fərq var. Əmir cümləsi, deyiliş tərzi. Və danışıq nit mədəniyyətində biz əgər danışıq gözəlliyindən danışırıqsa, üslubdan vazgeçə bilmərik. Yalnız gözəl söz yığımından əlavə də bizim səsimizin tonu, bizim onu danışarkən hara baxırıq insanı, təhqir edici baxırıq aşağı yuxarı və yaxud da gözünə baxırıq. Bunların hamısı bizim o sözə gözəllik qatır və yaxud da əksinə alçaldır. Ona görə üslub üzərində, estetika üzərində həqiqətən işlənilməlidir. Uşaqlarımızın qaməti, danışanda insanların düz baxanda əyilərək başını aşağı salam, salam verdim də, bu deyil. O kompleksdən irəli gələn məsələlərdir. Lakin, mən bir də istəyirəm, bu günümüzün reallığında daha çox diqqət çəkən bir məsələ var. Məsələn, bizim proqramımıza dəfələrlə təhsil ocaqlarından, məktəblərdən uşaqlar gəlirlər. Bir qədər həyatın gerçək üzü var. Danışa bilmirlər. Sıradan hələ söhbət gözəl danışmaqdan getmir, söhbət adi danışıqdan gedir. Biz onları hər vəclə dindirməyə çalışırıq, uşaqlar danışa bilmirlər, çünki danışıq yoxdur, ünsiyyət yoxdur. Bizdə biraz utanmaq, kompleks, çəkinmək, öz fikirlərini düzgün ifadə etməmək və ailədə bir mənalı qarşılanmamaq. Çünki
Bəzən olur ki, bu da bir reallıqdır. Övladımızın fikrinə hörmətlə yanaşmırıq. Dinləmirik. Onu dinləmirik. Bəli. Problemləri ilə üzləşən zaman onu anlamırıq. O zaman da uşaqlar içinə qapanır və fikirlərini düzgün ifadə etmirlər və ümumiyyətlə də ifadə etmirlər. Mən özüm, yəni ki, tez-tez olurdan uşaqlarla görüşəndə, ümumiyyətlə mən kiçik uşaqlar görəndə onlardan birinci sözüm olur ki, nə qəşəngsən, adın nədir, neçəncə sinifdə oxuyursan, hansı məktəbdə yaxşı oxuyursan, bunu danışanda uşağı tanıyıram və uşağı mən başlayıram, bax belə danışığında qüsur da görəndə, onu öz evladım kimi bilirəm, ona həmən deyirəm ki, bax bunu belə demə, yeməyi belə yemə, oturanda dik otur, yəni ki, belə danışanda gözün içinə bax danış. Çox belə hallar olur. Amma mən bu son elə son günlərdə hər gün mən gedirəm tədbirlərdə çıxış edəndə görürəm uşaqlar Əlifba bayramına rast olur. Hamısı gəlirlər. Əlifba bayramı keçirir müəllimələr. Hər uşaqlar bir cürə gözəl gəlir. Bir də görürəm özü hamısı da bir şirin çiçəklərə bənzəyirlər. Bir yəni ki, heyəti görürsən ki, müəllimələr orada qəşəng süfrə açıblar. Uşaqlar mavi rəngdə geyiblər. O birisini görürsən, biri yəni ki, pink rəngi geyiniblər, roz. Biri gedir hər fərqli-fərqli rənglərdə baxırsan, çox gözəldir. Hər şey var. Məsələn, sözün əsl mənası hər şey var, amma heç nə yoxdur. Bax belə bir məsələ. Məsələn, mən də oxuyuram mahnını Ağ çiçəyim. Ağ çiçəyim mahnını oxuyuram. Üzr istəyirəm, Ağ çiçəyim. Deyirəm, Ağ çiçəyim, Ağ çiçəyim, Ağ çiçəyim. Deyirəm, uşaqlar, bərabər çiçəklər də bunlar. Görürəm, heç biri demək olar ki, içindən ya bir dənə, ya iki dənə ağ çiçəyim deyir. Hamı deyir, ağ çiçəyim. Ağ çiçəyim. Amma müəllimlərə baxıram, az qalıram müəllimlərə, bir dənə kobud söz deyim onlara. Tərs-tərs baxım, deyim, heyif sizdən ki. Yəqin zamanla düzələn bir şeylərdir onlardan. Zamanla düzəlməyəcək. Düzələ, biz ümid edək ki, düzələcək və sizin ifadəniz istəyirəm. Amma mən çox narahatam buna görə. Mən burada çox narahatam, valideynlər və uşaqlarına bahalı telefonlar alırlar, bahalı geyimlər alırlar, bahalı tortlar bişirirlər. Biz o zaman ümid edək sadəcə və sizi dinləyək. Ümid yox, ümid bilirsiniz nədir? Təskinlik deməkdir. Ümid sən, əgər ümidin hesabına çox şeyi həvalə etsən, çox şey əldə edə bilməzsən. Yəni, deyir, ağlayan yanında oturur, güldürən yanında. Siz əlbəttə ki, burada emosional çıxış edirsiniz. Bu mənim üçün çox ağrıcı bir hissdir. Sizin üçün bu yəni ki, yaralı bir yerdir, amma reallıq da var. Biz sizin mahnınızı dinləmək bu bizim dövlətimizin dili üçün. Dinləyin, mən demirəm. Bu bizim dövlətimizin dili üçün bu təhlükədir. Bunun qarşısı alınmalıdır. Yəni, bunu valideynlər edə bilməsə də, ən azından pedagoglar məktəbdə düzəliş etməlidirlər. Müəllimələrin bəziləri çox acınacaqlı halda ki, hərfləri düz demirlər. Çox acınacaqlı bir halda. Onların imtahanları aykaydan bir kompüterdən götürülür. Çox sağ olun Etiq xanım. İndi sizin ifanız gələcək. Buyurun. Bağışlayın. Sen ki sevən yürək sen ki
eşkini, öz eşkini gelsen bağlanma. Danışıq mədəniyyətindən, nitq mədəniyyətindən danışırıq. Düzgün danışmaq üçün nə etmək lazımdır, onu müzakirə edirik. Və mən də indi mətbəxə keçmək istəyirəm, dəyərli aşbazımızın yanına. Deyəsən, yavaş-yavaş yekunlaşmaq üzrədir hər bir şey. Bəli, çiğ köftəmiz yavaş-yavaş yekunlaşıb, indi tabaqlara yığacam, güzəl, qəşəb bəzəyəcəm, qonaqlarımıza gətirib ikram edəcəm. Onu da biz də gözləyik o zaman. Bəli. Əllərinizə sağ olun. Çox təşəkkür edirik sizə. Bir məqamı da diqqət etmək istərdim, daha doğrusu istərdim ki, o haqda danışaq. Bəzən olur ki, insanlar səmimiyyət adı altında çox bayağı danışırlar. Bayağı danışırlar, hətta onu efirə də, ekrana da çıxara bilirlər. Və bunun qarşısını almaq üçün nə kimi tədbirlər görə bilərik? Yoxsa bu düzəlməz bir faktdır? Əslində, mən təcrübəmdən çıxış eləyərək bunu deyə bilərəm ki, İlahi xanım, adamına görə danışmaq bu heç də düşünmürəm ki, qüsurdur, nöqsandır. Məsələn, dəfələrlə olu proqramımıza dəvət etdiyimiz insanların səviyyəsinə görə, bilgisinə görə, sən məcbursan adamına görə onu danışdırasan. Demirəm ki, məsələn, insan əgər bir qədər mənəviyyatça kasıbdırsa, onun məişət dilində, yəni efirə yaraşmayan bir bəli, formada onu dindirmək, amma hər bir vəclə yol tapıb onu dindirmək. Söhbət bundan gedirsə, adamına görə danışmaq olar. Düşünmürəm ki, bu qüsurdur. Ancaq bayaq siz dediyiniz kimi o mənşəti efirə gətirmək. Bəli. Və çünki efir bir qədər tamamilə başqa bir sferadır. Bura bir tribuna kimi hesab oluna bilər. Buradan və prinsipçə əgər biz marifləndiriksə, biz cəmiyyətimizin güzgüsünə çeviririksə, ən yaxşısını nümayiş etdirməliyik. Danışıq da belədir. Bəli. Yaxşı danışmaq, yəni savadlı danışmaq, qüsursuz danışmaq və təbliğ etmək, təşviq etmək bu əsas bizim ideyalarımızdan biri olmalıdır. Və o məişət dilinin, əslində, Narkam, yəqin siz də fikir vermişsiniz, məişət dilinin özünün də gözəl danışmaq forması var. Var. Yəni, o aşağıdan yox, bir qədər onun anlaşıqlı, bir qədər onu bəziyərək, bəlağətli danışaraq onu yəni tamaşaçıya təqdim etmək olar. Mümkündür bu əslində. Çünki təsəvvür edin, hər hansı bir gözəl ünsiyyətə malik olan, gözəl danışıq qabiliyyəti olan insanı biz nə qədər dinləyə bilirik? Nə qədər bizə maraqlı olur? Yoruluruq. Sonunda biz yoruluruq. Ya biz özümüz danışmaq istəyirik, ya da düşünürük ki, mövzunu dəyişək, başqa nəyəsə bir işlə məşğul olaq. Tamamilə gözəl danışmaq, bu, yorucu ola bilər. Çünki mən istəyirəm biraz real danışaq. Bəli.
ona görə insana, adamına görə danışdırmaq, dindirmək, bir növ mövzuya görə danışmaq. Yəni hər zaman demək istəyirsiniz ki, ədəbi dildə danışmaq önəmlidir. Mən düşünürəm ki, yox. Mən düşünürəm ki, yox. Çünki elə bax bizim proqramlarımızın özündə də müxtəlif sahələrdən mütəxəssis insanlar gəlir. Müğənni olur, həkim var, elm adamı var, təhsil işçisi var, hətta kiçik yaşlı uşaqlar var. Axı bunların hər birinin danışıq dili var. Mən məsələn Elza xanımla daha çox mədəniyyət sahəsinin insanı olaraq danışıqımız tutacağı qədər onunla söhbət, ünsiyyət qura bilirəm. Elm sahəsindən gələn başqa bir insanla onun bir qədər danışıq üslubu tamamilə fərqlidir. Uşaqlarla başqa dildə danışmağa çalışırsan. Yəni, gözəl danışmağa bacarmaq... Yəni, qarşı tərəf mütləq önəmlidir. Mütləq, məncə nəzərə alınmalıdır. Siz o fikrinizi çox düzgün və gözəl ifadə etdiniz. Mən isə demək istədiyim, yəni, bayağılıq deyəndə qonşu kanallarda baş verən bəzi hadisələr, proqramlar nəzərdə. Bəli, bəli, o proqramlar və insanlar bəzən düşünür ki, əgər xalqın içindən özünü təqdim etmək istəyirsənsə, sən sadəsən, sən xalqın içindən gəlmisən, xalqın nümayəndəsisənsə, sən ləhcə ilə, dialektlə rahat şəkildə danışa bilərsən. Onun da əlbəttə öz yeri var, öz məqamı var, öz məkanı var. Biz bölgəmizin hər yerini sevirik. Ləhcəmizi, dialektimizi hörmətlə yanaşırıq. Bunu efirə gətirmək nə dərəcədə düzgündür? Siz Etika Akademiyasının mənim illərdir belə mübarizəmin tam yara nöqtəsinə bastınız. Sözün düzü, bəlkə də mənim rəyim biraz fərqli görsənəcək. Amma mən çox istəyirəm ki, efirimiz çox savadlı, çox yüksək səviyyədə müğənnilərimiz də daxil olmaqla, aparıcılarımız da daxil olmaqla, verilişdə olan uşaqlar da daxil olmaqla. Hər kəs gözəl danışsın və fikirləri də səlist olsun. Razıyam ki, dərin intellektual mövzulardan danışmaya bilərik. Onun saatı ayrıdır. Razıyam ki, əyləncə olmazsa bizim yorğunluqdan işdən gəlib ekranı açanda rahat vaxt, axşam vaxtı keçirtmək istəyirik. Hər gün, hər axşam biz gedib Elza xanımı dinləyə bilmirik ki, amma efir açanda evimizə qonaq gəlir. Bəli. Kimi olur və biz iş adamları da gözəl vaxt keçirdirik. Amma oradan da səslənən fikirlər ailəyə daxil olur axı. Efir ailənin bir üzvüdür. Və onun da nəzərə almağı çox önəmlidir. Bütün fikirlərin yansıldılması, informasiya təhlükəsizliyi çox önəmlidir. Biz gözəl danışıqdan danışırıq. Bütün dil, nitq, ağla gələn fikir insanın əlindədir. Hı-hı. Və biz nə eşidirik, nə oxuyuruqsa, onu da dilimizə gətiririk və ən əsəbi halımızda həqiqətimiz odur. Buna görə də keyfiyyətli düşüncə formalaşdırmaq çox önəmlidir, keyfiyyətli nitq üçün. İnformasiya təhlükəsizliyi də bunun fundamentidir. Hı-hı. Əgər mənim aldığım informasiyada təhlükə, təhqir, pis vərdişlər, bayağılıq təbliğ edilmirsə, mənim ailəm də o efirə saatlarla baxmağa hazırdır. Uşaqlarım təhlükəsiz mühitdə, bəli, evdə var. Amma hal-hazırda vəziyyət necə gəlib? Təkcə bizdə deyil, bir çox ölkələrdə. Valideynlər efirləri bağlayırlar televizor saatla və ümumiyyətlə verilişlər bəziləri izlənilmir. Və bu səviyyəyə gəlib çatıb bir çox dünyada məsələ. Çox istəyirəm ki, həm rejissorlar, təbii ki, bu işin arxasında olan hər kəs qonağı dəvət edərkən onun cəmiyyətə ötürdüyü təhlükəni və yaxud da təhlükəsizliyi mütləq şəkildə öncədən araşdırsın. Efir, həqiqətən canlı efirlər xüsusilə ara danışıqları, xüsusi subyektiv fikirlər mənbəyi deyil. Və bura 10 milyonun təfəkkürü birləşir, uşaqları da nəzərə alsaq, inanılmaz dərəcədə önəmli məkandır. Akademiyanın, institutların efirdə qurulmasının arzusundayım. Efirə açanda mən yanımdakı qonşunun müəyyən bir əksikliyini, müəllimin bəlkə bir ləhcəsinin və yaxud da başqa bir məsələlərin yanlış olduğu, nəyin doğru olduğu bir Azərbaycan televiziyasından eşidim, baxım. Şəxsən mən başqa dillərdə təhsil aldığıma görə Azərbaycan dilimi, Azərbaycan televiziyasına baxaraq, Nailə xanım kimi mütəxəssislərə baxaraq yanlışlıqlarımı düzəldərək çalışıram, danışım. Və bu olmasa, məndə də başqa dildə oxuyan uşaqlar da öz dilimizdə belə gözəl danışmayacaqlar. Bəli. Mütləq şəkildə akademik təbliğatın, akademik fikirlərin tərəfdarıyım.
Ayağımız bizim çox ağrılı yerimizdir. Bəzən də olur ki, insanlar fikirlərini qısa, lakonik şəkildə çatdıra bilmədiklərinə görə uzun-uzadı fikirlərini ifadə edirlər və qarşı tərəf də onu anlamır. Belə məqamlar da olur. Bir dəfə bir söz demişəm. Demişəm ki, özü ilə barışıq olmayan hər kəs başqası ilə dalaşar. Onu elə başlıq qoyurlar ki, tamamilə fərqli bir baxışına ki, qışqıran, bağıran, özünə hörmət eləməyən şəxsinizə başqa bir şey yazmışdılar. Doğru deyirsiniz, deyir, mən nə dediyimdən əminəm, sizin nə eşitdiyinizdən əmin deyiləm. Günay xanım, bir də siz o dediyiniz, o Natiqlik Akademiyasının televiziyalarda olması arzusunu yaxşı ifadə elədiniz. Hətta mən deyərdim ki, onu sosial şəbəkələrə də yansıtsa daha düzgün olardı. Çünki siz təsəvvür edin, indi blogerlər, vloggerlər əslidir. Sosial şəbəkələrdə çox sayda baxış sayı toplayan blogerlərin danışıq qabiliyyəti, nit qabiliyyəti bəzən o qədər faciəlidir ki. Nəli xanım, məktəb açmalısınız, kurslar açmalısınız. Yəni, və mən düşünürəm ki, ehtiyac var. Sizdə təhsil almalıdırlar. Mütləq. Və sizdən adi bir sertifikat almaq o blogger üçün inanılmaz dərəcədə şərəflidir. Bəlkə də məkanlar açıldıqca onların da gedəcəyi yer olar. Çox istəyirəm ki, bir Nailə xanımın akademiyası olsun. Bəzən siz fikir verin, hətta bəzən elə olur ki, bizim yeniyetmə oğlan və qızlarımız o blogerləri yamsılayaraq danışmağa başlayırlar. O sözlərdən istifadə etməyə başlayırlar. Bax, elə o bayağı söhbət, danışıq buradan qaynaqlanır. Baxmayaraq ki, onlar özlərinə bəraət qazandırırlar ki, bizi sevirlər, bizi izləyirlər, baxış sayımız filan qədərdir. Amma bu reallıqdır. Yəni, düşünürəm, sizin dediyiniz o Natiqlik Akademiyası mütləq mənada televiziyalardan daha çox sosial şəbəkələrə o da doğrudur. Axın etməlidir. Doğru, düzgün. Baxış sayı çox deyəndə siz fikirləşirsiniz ki, biz insan... Hansı insanlar o sosial şəbəkələrdə nəyəsə çox baxırlar? Yəni, işsiz, gücsüz, işləri olmayan. Şəxsən, mən bu bir həftə, 10 gün ərzində mən İsveçin Stokholm şəhərindən tutmuş, gəlmişəm Laçın, Şuşa, Füzuli, həm bəstələmişəm, həm oxumuşam, həm hazırlamışam, həm yollar mən təbliğ etmişəm. Onların, mənə hətta qohumlarımız deyilər ki, biz sənə məhtər qaldıq ki, sən gedib oradan bir dənə şəkil paylaşmamısan. Yəni ki, bu qədər məlumatlardan mən vaxtım olmur ki, paylaşım. Amma əslində, siz düz deyirsiniz ki, bizi kimi insanlar paylaşmalıyıq ki, o insanlar doğru, dürüst, keyfiyyətli xəbərlər eşitsinlər. Amma o insanlar ki, əlbəttə mən hamısını nəzərdə tutmuram, bəzi deyirsiniz ki, yəni, sosial şəbəkələrdə deyirik ki, bloggerlər var. Onlar öz həyatlarını, ömrülərini ona həsr edirlər. Və oradan da qaynaqlanır, o həm ləhcə ilə danışmaqdır, bilirsiniz necə, izləyiciləri alladırlar, təmtəraqlı yaşayışları, bahalı maşınları ilə, evləri ilə, üzr istəyən belə görünüşləri ilə insanlar aldanır və o yolu gedirlər ki, istəyirəm həyatda mənim hər şeyə asanlıqca çatım, mən gedim bunlar kimi danışım, bunlar kimi yaşayım. Onlar elə məqamlar da olur, mən sizinlə razıyam. Və ümumiyyətlə, illərdə eşitdiyimiz bir sözlər var, kəlamlar var. Onlardan biri də danışmaq qızıldır, gümüşdür, susmaq qızıl. Zamanında, vaxtında susmağı bacarmaq doğrudan gözəldir. Bəzən olur ki, qarşı tərəfdən sənə qarşı hər hansı bir təkid ola bilər, tənqid də ola bilər və yaxud da xoşa gəlməz söz də ola bilər. Qəlb qırmaq məsələsinə də bayaq toxunmuşduq. Vaxtında susmaq, insan bəzən sustuğu anda hər bir şeyi deyə bilir. Belə məqamlar da var. Biz əlbəttə bugün nit mədəniyyətindən danışırıq. Susmağı bacarmaq lazımdır vaxtında, deyilmi? Nit mədəniyyətin əsası, birinci dərsi keçəndə dinləmək mədəniyyətindən danışırıq. Mütləq şəkildə dinləməliyik. Və qarşı tərəfin fikirləri sizin fikirlərinizdən daha ağıllı ola bilər. Və siz ondan öyrənmək şansınız var. İkincisi, və yaxud da təqzib etmək şansınız var ki, biraz fikirləşəsiniz. Doğrudur ki, bir fikri deməmişdən qabaq, 10 dəfə ona qədər saymaq lazımdır. Görəcəksiniz ki, bəzi sözləri seçəcəksiniz. İlk dediyiniz kimi demək istəməyəcəksiniz. Ondan sayıb, 10 kifayətdir. 1, 2, 3. 10-cu saniyədə sözlərin daha seçkin, daha məntiqli və daha qoruyucu şəkildə danışacağınızdan əminəm. Emosiyalar insanlar saya bilmir. Günay xanım, bəzən olur... Narahatlıq keçirən adamlar bir də görsən, elə gözəl danışmağa bacarırlar. Sözləri muncuq kimi düzüb, gərginlikdən bu insan dili açılır. Nəsrəddin Tusinin Əxlaq-ı Nəsrində hikmətli insanın bütün 7
ünsürü tamamilə aydın yazılıb ki, hikmətli insan, yəni müdrik insan olun, ali insan təpəqəsinə gəlməkdən ötürü ən vacib məqamlardan biri asan öyrənmək, hafizə, hazır cavablılıq, ağıl gözəlliyi, yəni hadisələri olduğu kimi görmək qabiliyyəti və qiymətləndirməmək qabiliyyətidir. Və ona görə ictimai qınaqlarda ehtiyatlı olacaq. Mən İTİK Akademiyası olaraq dəfələrlə dəvət alsaq da heç bir ictimai qınaq verilişində iştirak etməmişik, yetməyəcəyik də. Çünki heç kəsi qınamaq ümumiyyətlə etik bir hal deyil. Amma iştirak etməmək hüququm var. O mövzu ilə əlaqəli ümumiyyətlə çıxmamaq hüququm var və yaxud da özümün davranışı ilə, müəllimlərimizin davranışı ilə nümunə xarakterli daşımaq var. Etikanın gücü nümunə olmaqdır. Başqa bir gücü yoxdur. Tərbiyələndirmək, başqasına demək ki, sən bunu eləmə, bu səhvdir, bax, burada yanlışsan. Bu etik davranış deyil. Ona görə mərkəz olaraq heç vaxt ictimai qınaq verilişlərində qəti sürətdə iştirak etməmişik. Nə biz, nə də 40-a yaxın müəllimlərimiz var. Bu çox önəmlidir. Dinləmək mədəniyyətindən irəli gələn bir insan qiymətləndirmirsə, o daha az danışacaq. Bəzən olur ki, insanlar yox demə bacarığı yoxdur. Yəni, bu məqamlar da var, yəqin mənimlə razılaşarsınız. İstəməsələr belə məcburiyyətdən bildiyim xarakter, yəni mütləq şəkildə hər bir şeyə razı olurlar. Bunun səbəbi, yəni xarakterik olaraq insana məxsusdur. Yoxsa bunun altında nə yatır, psixoloji amillər var? Yəni, yaxşı bir söz var, yox deməyi öyrənməlisən. Məncə, bu daha doğru olardı. Amma yəqin ki, o yenə də insanın öz daxilindən, öz əxlaqından, tərbiyəsindən irəli gəlir. Bir məsəl də var, mən istəyirəm, Milay xanım, onu qeyd edeyim. Çünki Azərbaycan dilində indi müxtəlif ifadə formaları müasirləşir. Biz internet əsrində müxtəlif beynəlxalq sözləri daxil etmişik danışığımıza. Hətta düşünün, fikrimizi daha dolğun ifadə etmək üçün xarici əcnəbi sözlərdən də istifadə edirik. Məncə, bu normaldır. Məncə. Yəni, burada Günəy xanım bilmirəm nə dərəcədə mənlə razılaşacaq. Çünki biz aparıcılar, düzdür, biz səlist və Azərbaycan dilinin saflığını qorumaq şərti ilə efirdə bu mütləqdir, bunu danışmağı bacarmalıyıq. Amma bəzən danışıq dilində fikri daha dolğun ifadə etmək üçün o sözlərdən istifadə etmək məcburiyyətindəsən. Mən belə demək istəyirəm. Məcbursan və düşünürsən ki, sən onu işlətdiyin anındaca qarşı tərəf onu qəbul eləyir və hətta xoşallanır ki, nə yaxşı sən bu sözü işlətdin, tam yerinə düşdü. Yəni, bilmirəm, Günəy xanım bu. Doğrudur, çox doğrudur. Təbii ki, hər bir məsələ uyğunlaşma, adaptasiya meyillidir. Yox deməyə məsələsinə mənim cavabı ola bilər ki, əlbəttə yox deməyə bacarmalıyıq, ümumiyyətlə. Yox bir əxlaqın bir nümunəsidir həm də. Buna görə sadəcə qarşı tərəfi qırmadan yox deyə bilərik. Belə bir formula var, izləyənlər varsa evdə də istifadə edə bilərlər. Biz narazılıqlarla işlə öyrədəndə bunu istifadə etməyə tövsiyə edirik. Sizə nə deyirlər desinlər. Baxın, dedilər ki, Günəl xanım, razı deyiləm sizinlə. Günəl xanım, rüşvət xorsuz, pul götürmüsüz, şərlə qarşılaşmışam. Hər hansı bir narazılıq gəlib üstümə. Həmin anda diplomatik qayda var. Deyirsiniz, bəli, baxın. Başınızdan bəlli, bu boş bəllidir. Bu deməkdir ki, qarşı adam hal-hazırda aqresivsiz vəziyyətdədir. Bəlkəm də özündə deyil, bəlkəm də 2 dəqiqədən sonra peşman olacaq. Qarşı tərəf qıcıqlanır. Həmin qarşı tərəfə sakitləşdirmək lazımdır. Çünki siz əgər döyüşçü rütbəsini alsanız, döyüş olacaq. Döyüşdə də haqq qalib gəlmir bəzən, güc qalib gəlir. Buna görə də siz diplomatik daha üstün, özünüzü belə kənardan idarə etməyə bacarmalısınız. Deyirik, bəli, bu insan başa düşür ki, onunla razılaşan var, artıq özünün müdafiəyə ehtiyacı yoxdur. Təhqiri və yaxud da aqresiyasını biraz azaldır. Daha sonra birləşirik, deyirik, mən də sizin yerinizdə olsaydım, bəlkə belə düşünərdim. 10 ili təcrübəmdə desəz ki, ən nəzakətli söz nədir, ən sehrə sahib söz. Bu nə çox sağ oldu, bu nə minnətdaramdır. Ən sehirli söz, mən də sizin yerinizdə olsaydım. Bəlkə belə düşünərdim. Mən də siz eşitdiyinizi eşitsəydim. Empatiya qurmaq. Mən sizin eşitdiyinizi eşitsəydim, bəlkə ağlıma gələrdi. Lakin ondan sonra, axırda üçüncü şəxsi fikrimiz deyirik. Mən bu pulu götürməmişəm. Lakin mən sizin arxanızca danışmamışam. Bəzən olur ki, siz gözəl vurğuluyursunuz bunu. Mən sizinlə tam razıyam. Amma əfsuslar olsun ki, qarşı tərəf bir mənalı qəbul etmir. Nə mənada? Siz düşünürsünüz, baxışlarla, jestlə, susmaqla, ona kimi saymaqla bu amilləri sadalayırsınız. Qarşı tərəf emosional olan zaman, fikirlərini ifadə edib və fikirlərin üzərində durduğu zaman, inanın ki,
bəzi insanlarla ümumiyyətlə diyaloga girmək mümkün olmur? Psixiatrik ciddi problemləri olan insanlardan hal-hazırda danışırıq. Bizim Etik Akademiyası İsveçin, İsveçrənin, bir də İngiltərənin neuroetika və neuroestetik institutları ilə əməkdaşlıq edir. Bu, beyin alimlərin və genetik alimlərin toplandığı və milyardlar xərcləndiyi bir institutlardır. Burada neurobioloqlar, genetik alimlər davranışın, üslubun, ümumiyyətlə insanlara təsir mexanizminin növbəti nəsil insanın necə olacağı barədə proqnozlar, laboratoriya məsələləri həll edirlər. Yəni, insanı idarə etmək üçün hansı nöqtələrə gələcəkdə basmaq lazımdır? Bu formulalarda sizə dediyim, məntiqi ardıcıllıqdır. Tabi olmayan hal-hazırda ki, məsələn, sol göz. Sol göz yaddaşa cavab deyir. İnsanlarla danışanda adınızı çəkirsinizsə, onun sol gözünə baxaraq öz adınızı çəkin. Onun yaddaşında uzun müddətli həkk olunacaqsınız. Nə maraqlı. Bu neurobioloq həmin institutların verdiyi, müəllimləri üst tuturam. Uşaq yaxşı oxumursa, onu öz solunuzda yerləşdirin. Sol gözündən ona müdaxilə edərkən, o uşaq görəsiz ki, ay yarıma 3-dən 4-ə qalxıb. Çünki sinifdə öyrənməyə başlayıb. Bu, onun özündən asılı deyil. Həmin institutlar bunu öyrədir. Yəni, nəzakətli qalmaqdan ötürü ki, mən sizi pərt eləməyim ki, mənim adımı qarışdırmısınız. Məsələn, bəzən Günəl, Günay deyirlər. Mən deyəndə ki, yox, mənim adım Günəldir, üzrxaqlıq elədik. Artıq ünsiyyət qopdu ilk dəqiqədən, düz demirəm. Bəli, etika pozuldu. Mən sizə kömək eləməkdən ötürü ki, sizdə nəzakətli qalın, adımı yadda saxlatdırmaq istəyirəm. Sol gözünüzə baxaraq deyirəm ki, Günəldir adım, Günəl İbrahim. Bunu sizin unutmağınız uzun müddət mümkün olmayacaq. Yəni, elmlə birgə irəliyərək bütün nəzakət və elə insanlara, çətin insanlara adlandıraq onları, çətin insanlarla ünsiyyəti öyrənmək lazımdır. Amma bəzi insanlar var ki, siz dediyiniz kimi, onlar bu elmə tabi olmalar. Çünki beyində xaos var, müalicə gərəklidir. Antagonist insan növü var, narsist insan növü var, antagonist qəzəbli insan növüdür. Onlar heç bir zaman müalicə hələ tabi ola bilmirlər, hələ tip onun müalicəsini tam verə bilmir. Narsistizm, özünə aşiqliyin çox yüksək dərəcələri var və böyük dünyada manyaqlar narsistlərdən doğulub. Daha sonra şikayətçi növü var. Bu, o şikayətçi deyil. İnsan enerjisini udan şikayət və ömür boyu şikayət eləyəcək. Bu növ insanlardan, əgər siz ünsiyyət qurursunuzsa, bu sizin işiniz olmayacaq artıq. Onu özünə buraxmağınız kifayətdir və düşünürəm ki, tezliklə ətrafına yaxınları nə ala gəlib. Ciddi psixiatrik müalicə tələb edir ki, ətrafına da zərər verməsin. Əfsuslar olsun ki, insanlar qarşımıza çıxır. Və biz burada danışan zaman bizim ustamız çox gözəl bir sunum etdi. Mən çiğ köftə çox sevirəm və müxtəlif məkanlarda olmuşam. Elə belə bir sunum görməmişdim. Doğrudan da təşəkkür edirik sizə usta. Həm də estetik olaraq çox gözəl. Çox peşəkar görsəl. Əlinizə sağlıq. Çox gözəldir. Biz də istərdik ki, indi Enzi xanımın ifasında digər gözəl bir mahnı səslənsin. Mövzudur, mən də insan nə qədər qısə də, amma öyrənməyə ehtiyacı var, çox gözəl. Qarşılıqdur, təşəkkür edirəm. Bizim gözəl aparcılar və təşəkkürünü bildirirəm və əlbəttə aşbazımıza da. Mən də növbətə bir musiqin gələk, hər bir küsmə mahnısı. Yəni ki, insanlar biz də musiqlərimizlə onları ovundururuq. Ruhlarını oxşuyuruq. Ruhlarını oxşuyuruq. Hayata küsme, küsme hiçbir zaman. Hayata küsme, küsme, sen bir dayan. O çok güzel, o çok güzel, o şirin, o çok kısa. O sen, o çok güzel, o şirin, o çok kısa. O sen. Yaşa öz həyatını, doya doya. Sevgin aç olsa da, gözün yaşla dolsa da. Yaşa öz həyatını, doya doya. Sevinciyle, acısıyla, sevinciyle.
sevgisiyle, gözyaşıyla, gülüşüyle. Kederiyle, gülüşüyle, gözyaşıyla, sevgisiyle, acısıyla. Günler dönen, iller dönen, giden giden, biten dönendi. Günler dönen, iller dönen, giden dönen, biten dönendi. İller dönen, giden giden, biten dönen dedi. Günler dönen, iller dönen, giden dönen, biten dönen dedi. Yaşa öz hayatını, seve seve. Yaşa öz hayatını, doya doya. Sevgin puç olsa da, gözün yaşlı olsa da. Yaşa öz hayatını, yaşa öz hayatını, doya doya. Hayata küsme. Çünkü o çok güzel. O çok şirin. O çok kısa. O senin. Hayata küsme. Sen bir dayan. Hiçbir zaman hayata küsme. Ah, o sendir. Yaşa onu seve seve. Yaşa onu doya doya. Küsme hayatına. Dünya bir penceredir. Her gelene bakar gider. Hayata küsme. Bizim kısa fasilemiz yine bitti ve biz çok lezzetli bir taam tattık. Çiğ köfte. Çok lezzetli dostlar. Teşekkür ederiz size. Qonaqlarımız da tatdılar ve həqiqətən əllərinizə sağlık. Çok sağ olun. Bizim mövzumuz nit mədəniyyətidir. Elzə xanımın ifasında gözəl bir mahnı səsləndi. Fasilədən öncə küsmək. Bəzən insanlar elə sözlərdən, kəlamlardan istifadə edirlər ki, qarşı tərəfin qəlbini qırırlar. Və onu yenidən qazanmaq üçün yenə də gözəl sözlərdən istifadə etmək lazımdır. Gözəl kəlamlardan istifadə etmək lazımdır. Və bu haqda nə deyə bilərsiniz? Qəlb qırmamaq üçün nə edək? Yenə ona kimi sayaq. Əvvəla o qəlb qıran adamın məqsədinə baxır. Bəlkə çox yenidən barışmaq istəmir. Bir dəfəlik qəlbini qırmaq istəyir. Amma əlbəttə ki, danışıqda bayaq gözəl ifadə elədiniz. Hamı danışır. Hətta susan adam da belə danışır. Çünki onun daxili danışığı gedir. Və o daxili danışıqdan çox şey asılıdır. Əlbəttə ki, o daxildə süzgəcdən keçir. Düşüncəmizdən süzgəcdən keçərək dilimizə gəlir sözlər. Və sözsüz ki, sözlərin seçimində, qarşı tərəfi nəzərə alaraq o insanın xarakterini, o insanın düşüncələrini və ona, sən ona nə qədər dəyər verirsən, onu mütləq nəzərə almaq vacibdir. Çünki, məsələn, əgər sıradan ailəni götürək, iki cütlük bir-birlərinə qarşı hörmətsiz şəkildə münasibət bəsləyərlərsə və o qəlb qırmaq baş verərsə, sadəcə bunu düşünmək gərək ki, o qarşıdakı insan nə dərəcədə sənə dəyərlidir və sən axı sıradan bir günlük, iki günlük deyil, ailədəsən bu insanla, uzun illər yaşamaq gərək olacaq, qarşıda illər var, hətta övladlar da varsa da belə, bütün bunlar nəzərə alınmalıdır və düşünürəm, bu həm nümunə olur bizim kiçik yaşlı evladlarımıza, həm də o el dilində bir söz var, ayaq yeri qoymaq. Barışmağa yer saxlamaq lazımdır. Aha, yer saxlamaq, barışmaq üçün. Yəni, kəskin ifadə etsən də öz düşüncəni, əsəbləşib sözlərini desən də belə, ona düşünürəm ki, barışmaq üçün yer saxlamaq mütləqdir, vacibdir. Söz seçimində əlbəttə ki. Doğrudur. Nəzakət çünki ağlı nümayişidir. Ağıllı insan nəzakətlidir. Bu bir dəfəlim qaydadır, bunun... Aksiom olaraq qəbul etməliyik. Yəni, onun savadda heç bir aidiyyatı yoxdur. Sadəcə olaraq ağıl. Savad ağlı tərkibinin 30%-ni təşkil edir, təbii ki. Və çox oxumuş mən nə qədər qeyri-etik və mənəviyyatsız insanlar tanıyıram. Və yaxud da heç bir ali təhsili yoxdur, amma insanlığın kitabını yazar. Ona görə bir hissəsi savadlı olmaq önəmlidir. Cilalayır insanın beynini itlədir. Digər ünsürlər də yanında olacaq. Niyə nəzakət ağlın nümunəsidir? Çünki biz əlbəttə ki, hər kəs qarşı tərəfi sındıra bilər. Qırmaq həmşə asandır. Amma ağıl nə deyir? Deyir ki, mən özümə düşmən qazanmayım. Mən fikrimi ifadə edim, tənqid edim və yaxud da deyim ki, mən məclisi tərk edirəm. Amma deməyim ki, sən busan.
deyib tərk etməyim. Səbəbin demək lazım deyil. Demək lazımdır, amma etik. Yəni, demək lazım, axı, danışığın da tərzləri var. Təhqir sayığı danışıq var və yaxud da tənqid xarakterli. Və yaxud da susub çıxmaq məsələsi var. Başa düşəcəklər. Məsələ oradadır ki, düşmən qazanmamaq. Niyə? İki cür danışıq var. Siz qarşı döyüşçüsünüz, qarşı adamı qəlbini qıraraq onu öldürürsünüz. Və döyüşdən sağ çıxdıqsa düşmən qazandınız. Bu hayf alınacaq nə vaxtsa mütləq hazır olmalıyıq. Və yaxud da əksinə biz o adama özümüzdən də daha üstün olaraq o insanda peşmançılıq hissi oyatmaq istəyirik. Bu müdriklikdə həmin ağıldan danışırıq. İnsan bizə yaxşı iş görməyib, amma biz onu qəlbin qırmağın əvəzinə onu peşman eləməyə seçməliyik. Baxın, nəzakət burada öz gücünü göstərəcək. Çünki siz o insanla elə danışa bilərsiniz ki, o insan elədiyi hərəkətdən peşmançılıq hissi keçirdəcək. Nəinki siz onun qəlbini qırıb, ondan daha güclü özünüzə düşmən qazana bilərsiniz. Ona görə nəzakət ağlın göstəricisidir. Qarşı tərəfi özünüzü əzdirmədən, qətiyyən öz kimliyimizi kiçiltmədən, qarşı tərəfi də nümunə xarakteri daşıyaraq onu səhv etmə ehtimalını özünə buraxın. Bir də, əgər mən oğru deyiləmsə, mənə 50 nəfər oğru desin, o mənə heç bir zaman dəyməz. Çox maraqlı bir təlimdə olmuşdum. Onun yazılımları da var, paylaşmışdıq da o videonu. Müəllim yaxınlaşdı tələbələri, qarşıda bir sarı saçlı xanım oturmuşdu. Dedi ki, sizin bu cahil baxışınız məni narahat eləyir. Müəllim tələbəyə dedi, hamısı da orada tələbə idi. Tələbə durdu ayağa, sarı saçlı xanımı dedi, bu nə deməkdir müəllim? Siz nə danışırsınız? Mən çox yanlış hərəkət elədiniz. Təhqid elədi, hələ müəllimə də cavab qaytardı. Müəllim dedi ki, qara saç da sizə heç yaraşmır. Ümumiyyətlə, gedin saçınızın rəngini dəyişdirin. O da güldü, dedi ki, siz nə danışırsınız? Müəllim, zarafat edirsiniz, mənim saçım sarıdır. Deyir, maraqlıdır. Mən niyə sizə cahilsiz deyəndə siz mənə cavab qaytardınız? Amma mən sizə qara saçlısız deyəndə, siz bilirsiniz, axı absurddur, sarı olduğunuzdan əminsiz çünki. Orada siz gülümsədiniz və güldünüz. Mənim zarafat etdimə və mənim bağışlamam əhvalına girdiniz. Budur həqiqət. Əgər siz o deyilsinizsə, sizə nə deyirlər desinlər, siz sadəcə ona mərhəmət hissi və yaxud da zarafat yana yaxınlaşacaqlar. Mən razılaşıram söz seçimi ilə. Bir hadisəni mən də danışım. Universitet illərində mühazirələr yəqin ki, təşkil olunurdu. Hamımız xatırlayırıq. O söz seçiminə gəldikdə yadıma düşdü. Dərs tarix dərsidir, mühazirədir və müəllim auditoriya daxil olur. Sözsüz ki, çılğınlıq dönəmi, hər kəs o 2-45 dəqiqəni gözləyir, tez bitsin və biz gəzintiyə çıxaq. Sadəcə bir kəlmə söz. Ey Məşədi İbadın nəvələri, xahiş edirəm, mənə bir qədər dinləyin, məni eşidin. İnanın, hər kəs Məşədi İbadın hansı personaj olduğunu bilirik, hansı xüsusiyyətlərə, keyfiyyətlərə malik olduğunu da bilirik. Hətta Məşədi İbadın məqsədi nədir, düşüncəsi nədir deyə bilirik və o bir söz təsəvvür edin, o müəllimin bizə nə demək istədiyini ifadə etdi. Hər kəs əlbəttə öz payını götürdü o cümlədən, amma nə dərəcədə doğru seçilmiş bir söz, nə dərəcədə o abhavanı tutmaq üçün, uşaqların diqqətini cəlb etmək üçün işlənmiş bir söz idi və illər keçir, mən hələ də unuturam o sözü. Günay xanım, biz işgüzar telefon zənglərindən istərdim sizinlə danışım. Bəzən olur ki, işgüzar telefon zəngləri olan zaman qarşı tərəf fikirlərini düzgün ifadə etmir və yanlış anlaşılmalıdır. Onların xırdalıqlarını siz aydınlıq gətirsəz daha düzgün olardı. Rəqəmsal etikettir müasir dilimizdə adı, yeni dil sözlərdən danışdıq. Rəqəmsal etikettir və bu bizim həyatımızın əsas parçasıdır. Bizim hər birimiz başqa bir dünyanın vətəndaşlığı hal-hazırda. Facebook, Twitter, LinkedIn, WhatsApp, o qədər vətəndaşlıq almışıq ki, çox maraqlı dünyadır. Hər bir məsələ insanın aqilin əlindədir. Bəzən sosial şəbəkələri pisləyirlər, amma sosial şəbəkələrin arxasında duran da insandır. Və ona görə də... Ünsiyyətimiz oradadır. Qələm var göz çıxardır, qələm var əsər yazır. O qələm hansı aqilin əlindədir, qələmin mahiyyəti də qələmdən asılı deyil, insandan asılıdır. Və sosial şəbəkələr deyil. Yəni, məsələn, telefon danışıqları hal-hazırda rəqəmsal dünyamıza aid olan məsələdir. Tövsiyə edərəm, rəqəmsal etiket deyir ki, 3 zildən sonra dəstəyinizi götürmədilərsə, siz də dəstəyi asın. Yəni, 3 zildən sonra insanı narahat eləmək, 4-cü, 5-ci zil artıq çox dəhşətli, çox qorxulu bir hadisənin baş verdiyini və təcililik əlamətidir. İnsanı narahat eləyir. Təcililik yoxdursa, yanğın yoxdursa, 3 zildən sonra
dəstəyi alsın. Qarşı tərəf isə deyir ki, əgər siz gördünüzsə, siz zəng ediblər və siz cavab verə bilmədinizsə, gün ərzində hesablayıblar, 3 saatdan bir insan özü ilə tək qalır 2 dəqiqədə olsa. Ən azı saçını darayıb bir özünə baxın. O anda telefonunuza baxın. Bu 3 saat ərzində həmin insana geri dönüş edin. Nə olub, yaxud da əlaqə saxlı, geri dönüş də çox böyük bir mədəniyyətdir. WhatsApp-a toxunmaq istəyirəm, çox yaralı yerlərimizdəndir. Çünki orada səs göndərilməsi var. Rəqəmsal etiket deyir ki, 11-13 saniyədən artıq səs yollamazlar. Bu yorur. Səs yorur. Çünki axı siz təkcə mənə xəbər göndərmirsiniz, mənim ətrafımda dostlarım, iş yoldaşlarım, qohumlarım, əqraba, təsəvvürün hərəsi bir neçə saniyəli səs yollasa, bu mənim üçün əməlli başlı bir günün yarısıdır. Səs ancaq özəl dostlar bir-birinə göndərə bilər. İş dünyasında rəhbər olan səhifəyə səs göndərməzlər, rəhbərə səs yazıb göndərməzlər. Bu, çox qeyri-etik bir hərəkətdir və bütün rəhbərlər bunu bilir. Səxsən, biz şirkətlərə təlim zamanı bizim CEO-lar, idarə heyətləri deyilir ki, Gönül xanım, çox xahiş edirik. Bizim bütün əməkdaşlara deyin ki, biz onları özümüz rəhbər ola-ola yazılı məlumat göndəririk, fan saatda, fan yerdə olunur. Onlar bizə səs göndərirlər. 2019-cu ildə gözəllik yarışması var idi. Amerikanın, bilirsiniz ki, bu dövlət səviyyəsində böyük bir əhəmiyyətli tədbirdir. Hər bir xanım finala çıxan sonda dünyaya öz mesajını çatdırır. Bir gün öncədən də öz mesajını telefonla jürilərə göndərirlər. Bir xanım diskvalifikasiya olunmuşdu qeyri-etik hərəkətinə görə və finala keçməmişdi. Sonra məhkəməyə verib həmin jürini. Məsələ aydın olub ki, jüri niyə buna yox deyib. Onun mesajı 27 saniyədir. Və jüri də deyir ki, özü Amerika protokolu çox ciddi gözləyən bir ölkə deyil, yəni İngiltərə deyil. Olmasına baxmayaraq da Amerika gözəli, yəni onlar Amerika gözəlinə missiya, harmoniya, humanitarlıq bir çox dəyərlər aşılayırlar. Bu xanım, Amerikanın təmsil edən xanım bu qədər qeyri-etik ola bilməz. 11-13 saniyə barədə etika kitabını oxumalıydı. Yəni, elə qurumlar var ki, elə mərtəbələr var ki, siz mütləq şəkildə o yüksək ali etiketlə qarşılaşacaqsınız. Və orada diskvalifikasiya olmaq etikadan çox acı vericidir. Çünki əmək, zəhmət qalır qıraqda. Elə mühitlər var ki, hamı orada zəhmət keçdi, hamı alimdir, hamı istedadlıdır. Ən mədənisi, ən insan olaraq alisi liderliyə əldə edəcək. Aydındır. Siz çox gözəl vurğuladınız. Bunlar əlbəttə ki, çox önəmlidir bizim üçün. Və Etika Akademiyasından biz danışanda bir şey də vurğulamaq istəyirəm ki, çox sevindirici haldır ki, Azərbaycan televiziyasında akademiya var və bu akademiyada dəyərli müəllimlərimiz, direktorlarımız dərs deyirlər. Bu etiket qaydalarını öyrədirlər, təbliğ edirlər və ondan sonra aparıcı televiziyaya çıxır. Çox istərdik ki, digər qonşu kanallarda da eyni hadisə olsun və ən azı yoxdursa da sizə müraciət etsinlər. Təbii ki, gözəl danışmaq, nit qabiliyyəti olmaq hardasa Nalə xanımın qeyd etdiyi kimi vergidir. İcazənizlə mən də indi mətbəxə keçmək istəyirəm. Bizim aşbazımız orada hal-hazırda bizim üçün nə isə hazırlayır. Aşbaz, vəziyyət nə yerdədir? Vəziyyət çox yaxşıdır. Çox yaxşıdır. Künəfəmiz deyəsən hazırdır. Deyəsən 5 dəqiqəyə hazırdır. Amma çox qəşəb bir künəfə bişir. Bu ocağınız çox idi. Mən belə bəklənmirdim, çox güzəl oldu. Çox gözəldir. Çox gözəldir. Siz düşünürdünüz ki, yaxşı alınmayacaq. Düşündüm, alınmayacaq. Amma çox iyi alındı. Ocaq çox güzəldir. Mən də biraz səliqəli çalışdım, iyi oldu. Birazdan təqdim edəcəm sizə. Sizə öncə acı yedirdim. Birazdan da tatlı yiyəcəz və də söhbəti bağlayacaq. Balanslı şəkildə həm acılı, həm şirinli. Və yenə də qeyd etmək istəyirəm. Azərbaycan televiziyasında əməkdaşı olduğuma görə yox, həqiqətən də əməkdaşlarla verilən dəyər və hər bir kəsə verilən dəyər çox önəmlidir. İlk növbədə insan özünə hörmət etməlidir. Özünə hörmət edən kəs də düşünürəm ki, kimliyindən asılı olmayaraq qarşı tərəfə hörmətlə yanaşacaq. Hər fikir, həm fikrinə, həm düşüncəsinə və bəzən olur ki, biz bununla rastlaşırıq, insanları aşağılayacaq dərəcədə baxışlar sərgiləyən insanlar var. Baxışla sözünü deyən insanlar var. Bu insanlar da, yəni bayaq da düzgün vurğuladınız, qeyd etdiniz, savaddan asılı olmayaraq, təhsildən asılı olmayaraq, mütaliədən asılı olmayaraq bu insanlar bizim həyatımızda var, olub, bəlkə də olacaq. Bunları azaltmaq üçün, insanları marifləndirmək üçün
biz nə edə bilərik? Biz mətbuat işçiləri olaraq öz borcumuzu yerinə yetiririk. Siz də öz borcunuzu yerinə yetirərək insanlara gözəl nit qabiliyyəti təbliğ edirsiniz, öyrədirsiniz. Ümumilikdə biz əgər danışsaq, bunu zamanla, illərlə aradan qaldırmaq üçün nə etmək olar? Bayaq Azərbaycan televiziyasına toxunduz. Həm TV Radio Akademiyası, həm burada yenilənən kollektiv. Sözsüz ki, artıq bir əsrə yaxın ona doğru gedən televiziyanın kollektivi eyni kollektiv qala bilməz. Burada illər ötür, yeni insanlar gəlir, insanlar insanlara əvəz edir. Yəni, biz özümüz yeni insanlarla tanış oluruq. Yəni, mən düşünürəm ki, o müasir dünyada bir ənənə ilə yeniliyin vəhdəti var. Və nə yaxşı ki, Azərbaycan televiziyasında bu vəhdəti qoruyub saxlayan bir şirkət olaraq biz rəhbərlik səviyyəsində bunu qoruyub saxlaya bilirlər. Nədən irəli gəlir? Ənənəvi olaraq bizim artıq nəsillərə söykənən, təcrübəsi olan bir çox işçilərimiz var. Bu təkcə aparıcılar deyil, burada texniki personal, kadr arxası işçilər. Elə adi sıradan burada bizim canlı efirin böyük bir heyəti var. Pult arxasında işıqlar, kameramanlar, yəni hər kəsin əməyi var burada. Həli. Və onların öz işçi kateqoriyasına görə təcrübəlisi var, yeni gələn nəsil insanlar var. Ən əsas odur ki, bizim Azərbaycan televiziyasında ənənəyə böyük dəyər verilir. İllərlə təcrübəsi olan insanlara dəyər verilir. Onlar hər zaman diqqətdə saxlanılır, çünki bu vacibdir. Əgər bu olmasa, o sizin dediyiniz kimi xaotik bir vəziyyət olacaq. O yeni gələn nəsil kimə baxıb öyrənəcək? Kimdən nə isə aşılamaq istəyəcək? Əlbəttə ki, ənənə olmalıdır və təcrübəsi olan insanlar söz deməlidir. Və nə yaxşı ki, bu ənənə davam edir. Azərbaycan televiziyası bunu qoruyub saxlaya bilir və Teleradio Akademiyasında da bizim təcrübəli insanlar, bütün sahələr, istər kameramanlar olsun, operatorlar, montajçılar, redaktorlar qrupu, aparıcılar, yəni hətta yeni-yeni nəsil televiziya işçiləri yetişir artıq Teleradio Akademiyasında və hər şey ənənə üzərində formalaşır. Yenilikləri qəbul etmək şərti ilə ənənəni mütləq qoruyub saxlamaq. Yenilikləri hər zaman açıq olmaq lazımdır. Gözəl vurğuladınız ki, ənənəni də qoruyub saxlamaq şərti ilə. Etika Akademiyasının ən böyük dəstəkçisi olub Azərbaycan Televiziyası Mədəniyyət Kanalı. Düşünürəm ki, çox böyük dəstək, illərdir verir Etika Akademiyasının hər zaman verilişlərə, qonağa və təbliğatında iştirak edir. Ən çox bəyəndiyim tərəfi, məsələn, bu kanalların zarafatları filmlərdə seçiciliyidir. Akademik, insan zarafat eləmək istəyir, insan əyləncəyə baxmaq istəyir. Efir açanda gülmək də istəyirsən, müasir verilişlərə baxır istəyirsən. Və bura açanda da dəqiq əminsən ki, burada lağlağı yoxdur. Bir çox bizim əyləncə verilişlərində əyləncənin lağlağı kateqoriyasına aid edirlər. Bu, insan tezliyinin, insan bilir ki, 25 watt işıq gücündədir, energetik məxluqdur və saçır. Ən aşağı tezlikdir, lağlağı etmək, kimisə yamsılamaq, yamsılayaraq insanlara etmək. Çox yüksək təbii ki, təfəkkürü formalaşdırmır və uşaqlar da ona görə başlayırlar ona bənzər hərəkətlər eləməyə. Amma nə qədər maraqlı, əyləncəli, gülməli səhnə stand-upları, səhnə KBN var idi bizdə. O da ağıllı zarafatlar. Hamımız məktəbdə, universitetdə iştirak edirdik. Müəyyən bir problemləri yumoristik, satirik, iynələyici zarafatla toxunaraq zəkalı, intellektual zarafatlarla məsələlərimizi çatdırmağa çalışırdıq institut rəhbərliyi ilə. Bu olmalıdır, bu tənqidi olmalıdır. İndi də biz onlardan danışırıq. Doğrudur. Filmlərdən biz elə bir-birinə sitat gətiririk hər zaman musiqilərindən. Doğrudur. Və kritik ağıl formalaşmalıdır. Heç sevmirəm ki, gənclik nəyəsə, isyan etməyən, inqilabi olmayan gənclik, düşünürəm, ölmüş bir gənclikdir. Və bizim gənclik də çox yaradıcıdır. Dünyanın bir 10 dənə təxminən elmi ocaqları var. O nüvə stansiyaları, dünya təhlükəsizliyinin mühəndisliyini yazan, proqramını yazan qurumlar varsa, dünyanın təhlükədən qoruyan 10 dənəsini təsəvvür edin, onunda da Azərbaycanlı var. Rəhbərlik vəzifəsindədirlər. Çox zəkalı millətdir, çox ağıllıyıq. Biz bugün yalnız Qarabağda olan məsələmizlə kifayətlənmirik. Bugün dünya təhlükəsizliyin proqramını yazan, Nobel mükafatı alan Azərbaycanlıdır.
Bugün İsveçrədə nüvə stansiyasının rəhbəri azərbaycanlıdır. Buna görə də o qədər zənginlik, o qədər köklüyük ki, dünyaya təhlükəsizlik xidmətini vermək dərəcəsində güclüyük. Və bunu unutmamağı arzu edirəm. Hər birimizə müvəqqəti bir olar halsızlıq, müəyyən bir xaosa düşmüşük, var. Amma düşünürəm ki, bir-birimizlə, belə təbliğatla, əl-ələ verməklə insanlar çox seçicidir. Qulaq asanda əminəm ki, bugün ailədə qulaq asanlar, verilişlər, hər kimsə başqa bir kanalı, bəziləri isə bu kanalı seçəcək. Aydındır. Və onlar üçün də bugünkü söhbət var. Çox sağ olun, bugün gəldiniz, vaxt ayırdınız, mövzumuzu müzakirə etdik və son olaraq mən istərdim ki, aşbazın yanına gedin, bir daha özünü təqdim etsin, özünüzü təqdim edin və harada çalışdığınızı söyləyin. Arslan Cantəpə. Tarqovidə Dəfnə restoranda çalışıyorum. Hal-hazırda oranın aşbazıyım. Siz dəyərli qonaqları, siz dəyərli izləyənləri oraya da davət edirəm. Bizim orada çox güzəl menümüz var, çox güzəl steklərimiz var, kebablarımız var. Azəri mutfağından, milli mutfağından, şahpıramızdan tut. Bir sürü değişik yemeklerimiz, değişik ürünlerimiz var. Bizi tercih ederseniz, pişman olmazsanız her zaman gelirsiniz, sizi aynı evimizdeki gibi konak ederik. Çok sağ olun. Bir önce size önce çiğ köfte yaptım. Çiğ köfteden biraz sonra acınız acı oldu. Sonra şirin. Şimdi de künefe yaptım. Şirin oldu. Kaymaklı künefe yaptım. Şefimiz hiçbir şeyden esirgemedi. Hepsini de buraya gönderdi. Çok sağ olun. Teşekkür ederim. Çok sağ olsun. Buyurun. Yeniden sizi görmek ümidiyle bugünlük sizinle sağolaşırıq. İnşallah. Nale Hanım, sizden de son sözü alardım kısa şekilde. Son söz olaraq nə demək istərdiniz? Son söz sadəcə gəlin danışaq. Yaxşı, pis o artıq başqa bir mövzudur. Amma düşünürəm ki, danışmaq, ünsiyyət qurmaq bu indiki dönəmdə çox vacibdir. Həm ailədə, həm cəmiyyətdə, həm təhsil ocaqlarında, istərsə də ümumiyyətlə hər bir sahədə insanlar ünsiyyət qurmalıdır. Yaşından asılı olmayaraq, statusundan asılı olmayaraq bu vacibdir. Çünki biz danışdıqca dünyanın problemlərinin üstündən keçərək onları həll edə bilərik. Danışdıqca sevgimizi ötürə bilərik. Danışdıqca hər bir məsələnin... Problemin ötəsindən gələ bilərik. Mütləq. Çox sağ olun, Ailə xanım. Günel xanım, qısa olaraq, lakonik şəkildə. Özünüzə arzulamadığını başqasına etməyin və deməyin. Elza xanım, sizdən alaq. Mən də elə bir yer var ki, orada danışmaq lazımdır, amma hamı danışır. Danışmaq lazım deyil, hamı danışır, sən sus, dinləyin. Amma elə yer var ki, orada danışmaq lazımdır. Hamı susubsa, sən nəyinki danışırsan, hətta möhkəmdən çıxırsan. Elza xanım mahnı ilə danışır hər bir zaman. Mən də təşəkkür edirəm sizə. Saf istəyirdim istəyərdim sizlərə. Gözəl bir mahnı gələcək. Hamı da təşəkkürünü bildirirəm. Mən də ekran qarşısında olan hər kəsə təşəkkürümü bildirirəm və bugünlük bu həftəlik sağolaşıram. Hələlik. Buyurun. İnanmırsan, son nefesli, inanmırsan, son nefesli.
Yaşımı teker,